Şirin Şükürov küçəsi ərazisində yerləşən gördüyünüz bu işıq ötürücüsü, yəni əslində ərazisi təhlükəsizlik hasarına alınmış olsa da təhlükə saçır. Baxın, görürsünüz, qapısı açılıb, yüksək gərginlik xəttidir. Hər an vətəndaşlar, əsasən də uşaqlar bura girib hər hansısa bir faciə yaşana bilər. Bu dəmirləri aşmaq elə də çətin deyil. Görürsünüz, qapısı da açıqdır. Baxın, görürsünüz, buranı açıb rahatlıqla bura girmək mümkündür. Baxın, yenə də göstərirəm, qapısı açıqdır və ümumi yüksək gərginlik xəttinin, yəni paylayıcının gördüyünüz kimi üzəri də, qapısı da açıqdır. Bu da insanların həyat və sağlamlığını çox ciddi təhlükə altına alır. Baxın, görürsünüz, saat hal-hazırda 1-in yarısıdır və gördüyünüz burada qapı açıq. İnsanların həyatı üçün çox ciddi təhdid formalaşdırır. Ümid edirik, aidiyyatı qurumlar bu məsələ ilə bağlı tədbir görərlər. Bu nə məsuliyyətsizlikdir, bu nədən qaynaqlanır? Qapının açıq olması bir məsuliyyətsizlikdir. Ümid edirik ki, aidiyyatı qurumların tutarlı bir açıqlaması olacaq buna aid.